Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Allah ki, avan eləsin. Bu gün sizə elə bir mənzilimizdən tanış edəcəm. Tam fərqli dizayndır. Fərqli rənglərimiz. Koridorumuz yeri mərmərdir, alt üstü polla təchiz olunub. Mətbəximizin də yeri mərmərdir. Sanitar qovşaqlarımız ayrı-ayrı. Hamısının yeri mərmərdir, istipolla təchiz olunub. Bu bir sanitar qovşağımızdır, ikinci sanitar qovşağı. Mətbəximiz, qonaq otağımız, bir yataq otağı, ikinci yatağımız da ordandır. Dəyərli müştərilərimiz, indi keçirik ən əsas məsələ. Mətbəximiz, inanın ki, rəngi çox gözəldir də, dəyərli müştərilər. Bir baxın, bəh bəh, maşallah olsun. Bu mənzilimizi həqiqətən kim dizayn veribsə, çox gözəl dizayn veriblər. Rəng seçimləri çox gözəldir. Mətbəximiz, mənzilimizin iki dənə balkonu var, dəyərli müştərimiz. Bir balkonu buradan mətbəxdəndir, o biri isə yataq otağındadır. Mənzildə gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. 9 mərtəbəli binanın 8-ci mərtəbəsində 3 otaqlı, qanuni 3 otaqlıdır. Yuxarısında yaşayış var, qupça var, liftimiz var. Maşallah olsun, bəh bəh. Qonaq otağımız, qonaq dəyərli müştərilər, bu əşyalarımız hamısı yenidir. Salafanda. Ümumiyyətlə mənzilimizdə bir gün belə olsun yaşayış olmayıb. Qanuni 3 otaqlıdır, 92 kvadrat metrdir. Start qiymətimiz 138 min manat. Masazırda Qurtuluş Yaşayış kompleksində koridorumuzu göstərdik. Qonaq otağımız, indi isə keçirik yataq otağına. Bu biri yataq otağıdır. Bu yataq otağı uşaqlar üçün nəzərdə tutulub. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, sənədləri tam qaydasındadır. Çıxarışımız var. Çıxarışımız hal-hazırda əlimizdədir. Yataq otağı, yataq otağından açıq balkonumuz var. Bu balkonumuz açıqdır, dəyərli müştərilərimiz. Bütün otaqlarımız hamısı qəşəng spotlarla, gizli işıqlarla bəzədilib. İndi isə keçirik sanitar qovşağına. Bu bir sanitar qovşağıdır. Divarı da mərmərdir, dəyərli müştərilərimiz. İndi isə keçirik. Mənzilimizin girişi dəyişilib, seyf qapı qoyulub. Bu da ikinci sanitar qovşağımızdır. Əl üzü yulan yer var, göstərin. Qurtuluş Yaşayış kompleksində, şəhərcinin tam mərkəzində yerləşir. Məktəblə bağçanın ara məsafəsi maksimum 100 metr olar. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.